Aleyhisselam buyurur, İstaiddu lil maut. Ölüme hazırlaşın deyir dünyada. Ölüm böyük bir hadisədir, o hadisəyə hazırlaşın. Vacibləri yerinə yetirin. Ölümə hazırlıq buradan başlayır, vaciblərdən. Müstəhəbb əməl eləmə, amma vaciblərin hamısını yerinə yetir. Durub gecə namazı qılma, onun yerinə dur qəza namazın varsa, o qəza namazını qıl. Çünki Allah gecə namazını soruşmayacaq. Eləsən nə gözəl, çox əla olar. Amma Allah vacibatı soruşacaq bizdən. Əgər bizim vacibatdan borcumuz varsa, bizə düşməz durub müstəhəb əməllər yerinə yetirək. Qəza namazın varsa saxlama. Bilmirsən ölüm harda gəlib yaxalayacaq. İnsan bilmir ki, indi nəfəs alır, bundan sonraki nəfəsi verəcək, yoxsa verməyəcək. Ölüm ani gəlir, çox ani. İnsan hiss eləmədən, duyuq düşmədən, bir anın içində görərsən ki, Əzrail götürdü. Artıq onda çox gec olur. Hər şey bitdi onun, hər şey qutardı.